Realda siz azad edilmiş ərazilərdə aşkarlanan mina və sursatlarla bağlı ANAMA sərgi təqdim edir və hazırda da yanımda baş mütəxəssis Musa Məmmədov var. Musa müəllimlə biz burada stolun üzərinə qoyulan, burada qoyulan sursatlarla, minalarla bağlı ətraflı müzakirələr aparacağıq. O həm bizi, həm də izləyicilərimizə bu minaların, tapılan sursatların nə dərəcədə təhlükəli olduğunu, miqyasının nə dərəcədə təhlükəli olduğu haqqında məlumat verəcək, məlumatlandıracaq. Müsa müəllim, xoş gördük sizi. Zəhmət olmasa elə burada gördüyümüz sursatlarla, minalarla bağlı bizə ətraflı və məlumat verərdiniz. Buyurun. Çox sağ olun. Burada təbii ki, bizim işğaldan azad olunmuş ərazilərimizdə rast gəlinən təhlükənin çox az bir hissəsini nümayiş etdiririk. Burada əsasən minalar, istər bax bu sırada gördüyünüz tank əleyhinə minalar, masa üzərində gördüyünüz piyada əleyhinə minalar, əl və silah qumbaraları, kaset sursatlardan atılan bombacıqlar və bir neçə ədəd sürpriz tələ qurğularda nümayişini görürsünüz. Eyni zamanda minatan silahından atılan minatan mərmilərini görürsünüz. Burada müxtəlif safda və müxtəlif təyinatda. Mənim arxa tərəfimdə humanitar mina təmizləmə zamanı təmizləmə sahələrində istifadə olunan fərdi qoruyucu avadanlıqları, yəni zirehli önlük və zirehli gödəkçə, eyni zamanda dəbilqə və zirehli üz qoruyucusunu görürsünüz ki, onların materialları kevlar materialıdır. Yüngül olsa da qoruma qabiliyyəti beynəlxalq aləmdə humanitar mina axtarma üçün tələb olan STANAQ 29-20-nin tələblərinə cavab verirlər. Eyni zamanda minaların axtarılmasında istifadə olunan axtarış cihazı, Almaniya istehsalı olan Valon VMH 3 detektorunu da nümayiş etdiririk burada. Kasetli bombalar haqqında da məlumat alardıq sizdən. Bu sırada gördüyünüz müxtəlif artilleriya qurğuları, raketlər, bombalardan atılan kiçik ölçülü səpmə elementlərdir ki, biz bunlara bombacıq deyirik. Məsələn, bunlardan mən 9N210 bombacığını göstərə bilərəm ki, Bərdədə olan faciəni hər kəs xatırlayır. 300 mm-lik SMES qurğusundan atılan kaset sursatın, yəni kaset raketin içərisindən, bax, bunun şəkildə buna bənzər 9N235 modelli bombacıqlar olur. Bir dənə raketin içərisində 72 ədəd olur ki, həmin bir raketin təyinatı futbol meydançası boyda bir ərazində bütün canlı qüvvəni məhv etmək, sıradan çıxartmaq funksiyasını daşıyır. Və Bərdədə də bax, bu tip bombacıqların atılması orada faciəyə səbəb oldu. Çoxsaylı vətəndaşlarımız, dinç sakinlərimiz həlak oldular və yaralandılar. Miqyasca ən təhlükəlisi elə zənnimcə bu hesab edilirdi? Ümumiyyətlə, kaset sursatların, yəni səpmə elementlərinin bombacıqları öz partladıcı qurğularının, bax bu ön tərəfində, bunun arxa tərəfində, burada orta hissədə olan partladıcı qurğularının çox həssas olması ilə seçilir. Ona görə də həmin bombacıqlar, həmin elementlər tapıldığı yerdə qətiyyən toxunulmadan məhv edilir. Məsələn, piyada əleyhinə minanın ən az təzyiqdən işə düşəni 5 kilogram çəkidən işə düşürsə, buradakı partladıcı qurğunun, bax bu hissəsini, adi barmağın çırtma zərbəsi belə kifayət eləyə bilər ki, o işə düşsün. Tank əleyhinə minalar görürsünüz burada. TM57 seriyası, TM62 seriyası. TM57 seriyası köhnə tipli minalardır, amma ərazilərimizdə hələ də tapılır. TM57 haqqında biraz onu demək olar ki, bunun ümumilikdə minanın işə düşməsi üçün 200 kilograma yaxın çəkid lazım olsa da, partladıcının özünün altındakı mexanizm 40-110 kilogram təzyiqdən işə düşür. Nəticə itibarilə gövdəsi tamamilə korroziyaya uğramış, paslamış minanın üzərinə insan ayağı, insanın çəkisi belə düşsə, həmin mina işə düşə bilər. Odur ki, sadəcə tank əleyhinə mina, piyada əleyhinə mina bastırılmamış sahələrdə, hə, piyada gəzmək olar düşüncəsi tamamilə yanlışdır. Hər zaman təhlükə vardır. Eyni zamanda plastik korpuslu TM62 seriyasının minalarının MVP62, bax, belə bir plastik partladıcı, hansı ki, içərisində cəmi 4 qrama yaxın metal var. Və həmin partladıcıların və həmin partladıcılar bağlanmış plastik korpuslu bu üç növ minanın aşkar olunması min axtaranlara çox çətinliklərlə qarşılaşırlar və xüsusi təcrübə və bacarıq tələb edir ki, o tip minaları aşkar edəsinlər.
Bunu çox sağ olun, təşəkkür edirəm Musa müəllim. Bəli, qeyd edim ki, azad edilmiş ərazilərdə tapılan mina və sursatlarla bağlı bizə ətraflı məlumatı Anamanın baş mütəxəssisi Musa Məmmədov çatdırdı və burada da sərgidə göründüyü kimi burada piyada lehinə, tanqa lehinə, o cümlədən 44 günlük vətən müharibəsi zamanı Bərdə şəhərində Goranboy rayonu ərazilərinə atılan kasetli bombalar da burada təqdim olundu və minaların tapılması, azad olunmuş ərazilərdə mina təhlükəsizliyinin aradan qaldırılması üçün həmin bu geyimlər də burada sərgidə təqdim olunub. Bəli, bizdən hələlik bu qədər. Bu və ya digər xəbərləri izləmək üçün real izləməyə davam edin.